Salam sevimli izləyicilərimiz, necəsiz? Aranızda rəsm çəkməyi sevən dostlarımız var ki, mütəmadi olaraq sizi proqramımıza dəvət edirik, çəkdiyiniz maraqlı rəsmləri nümayiş etdiririk, uğurlarınızdan danışırıq. Bugün rəssamlar üçün əlamətdar gündür. Deməli, 2007-ci ildə Uşaqlar Dünya Xalqları Sənəti Beynəlxalq Assosiasiyası tərəfindən 8 dekabr Beynəlxalq Rəssamlar Günü kimi təsis edilib. Bu münasibətlə bütün rəssam dostlarımızı ürəkdən təbrik edirik. Seçdiyiniz bu maraqlı sahədə sizə uğurlar diləyirik. Elə Beynəlxalq Rəssamlar Günündə rəssam dostlarımız qonağımız olacaq. İndi isə bu mənəm rubrikasını istəyirəm ki, izləyək. Rubrikadan sonra görüşəcəyik. Təbii ki, rəssam dostlarımızla birgə qarşınızda olacaq. Heç yerə ayrılmayın. Rubrikasını izlədik və geri qayıtdıq studiyamıza. Artıq qonaqlarımız var, Leyla və Fatimə. Qusar şəhərindən gəliblər. Xoş gəlmiş uşaqlar. İlk olaraq istərdik ki, sizinlə tanış olaq, özünüzü təqdim edin. Mənim adım Leyladır. Mən Qusar şəhərindəyim. İki sayılı nömrəndən gəlmişəm. Mənim 14 yaşım var. Aha, 2 nömrəli məktəbin şagirdisən, 14 yaşın var və neçə ildir artıq rəssamlıqla məşğulsan? 7. Aha, 7 ildir və gözəl şəkillər çəkməyi bacarır Leyla qızımız. Və biz təbii ki, az sonra onun çəkdiyi rəsmləri göstərəcəyik və bizim həvəskar bir rəssam qızımız da var ki, Fatimə qızımız, az öncə dediyim kimi, o da bizim qonağımızdır. İstərdik ki, səni də tanıyaq Fatimə. Mən Atakışı və Fatimə, mən Qusar rayonundan gəlmişəm. Artıq mən 2 ildir ki, rəssamla məşğul oluram. Aha, 2 ildir ki, rəssamlıqla məşğulsan və həvəskarcasına sən internetdən baxırsan, gözəl şəkillər çəkirsən, düzdür? Əsasən, Fatimə, nə şəkillər çəkirsən? Təbiət, qız şəkilləri və s. Aha, və onu da nəzərinizə çatdırım ki, dostlar, proqramımız başlamazdan öncə Leylaya dedim, çünki o portret janrında da çəkir şəkillər, mənim şəklimi çəkməyə başlayıb, az sonra nəticəni də göstərəcək, baxaq necə alınacaq, hər halda 7 ildir rəssamlıqla məşğuldur, məncə gözəl alınar. Və Leyla,
Bu gün əslində çox rəngarəng, rəngli belə deyək də söhbətimiz olacaq. Çünki rəssamlarla bir aradayıq. Bax, musiqilər dinləyirik, Leyla, düzdürmü? Biri bizi düşündürür, biri kədərləndirir, biri sevindirir. Bəs rəsm əsərləri insana necə, əhvalına yəni necə təsir eləyir səncə? Onlar da sevindirir, kədərli də olur. Yəni, rəsm əsərindən də asılıdır, düzdürmü? Əsasən, hansı rənglərə üstünlük verirsən? Bax, burada yuxarı cizgi filmi var, Ayır və Günəş televiziyasında da yayınlanıb. Çox rəngarəngdir və demək olar ki, bütün rənglərdən istifadə eləmişsən bu şəkildə. Amma rəssam dostlarımız hər zaman bir rəngdə dayanmırlar. Yəni, fərqli rənglərə üstünlük verirlər. Kimisi rəngarəng, kimisi tünd. Sən necə rəsmlər çəkmək sevirsən? Hansı rənglərdən istifadə eləməyi sevirsən? Yaşıldan. Mavidə. Aha, rəsimlərində də bilinir. Aha, baxın dostlar. İndi Fatimənin də çəkdiyi rəsimləri göstərəcəm. Bu, Leyla qızımızın çəkdiyi şəkillərdir. Və budur, qış fəslini də təsvir eləyib rəsmində Leyla. Bu isə yaz abu havalı bir rəsimdir. Və yaşıl, yenə də Leylanın ən çox sevdiyi rənglərdən biri olan yaşıl. Və Fatimə qızımızın da rəsimlərinə baxaq. O da internet vasitəsilə müxtəlif rəsimlər baxaraq çəkir. Fatimə, indi sən danış bizə. Sən hansı rəngləri sevirsən? Mən qırmızı, mavi, çəhrayı və s. rənglərdən istifadə edirəm rəsim çəkdiyimdə. Bax, ilk çəkdiyin rəsim burada var, ilk çəkdiyin şəkil. Var? Yox. Yoxdur. Kiməsə hədiyə vermisən? Baxın, belə rəsimləri var. Dostumuzun. Sən bu sahəni davam etdirmək istəmirsən, hələ ki, internetə baxırsan. Görürsən, Leyla, məsələn, 7 ildir rəssamlıq dərnəyə gedir, rəsm çəkməyi, yəni peşəkarcasına öyrənir. Sənin ağlından keçinmə, yəni istəyirsənmi sən də rəsm dərnəyinə üzv olasan, gedəsən? Bəli. Aha, baxın. Və burada payız fəslini təsvir etmişsən. Yağışda çətirlə dayanan bir qız. Və belə. Bax, özəl günlər olur, əlamətdar günlər. Məsələn, ad günlərinizdə. Yəqin ki, mən belə düşünürəm ki, sizə rəngli boyalar, karandaşlar hədiyə eləyirlər. Fikrimcə, sizin üçün ən dəyərli hədiyə bu ola bilər. Dünyaca məşhur rəssamlardan kimləri tanıyırsınız? Van Gogh bilirəm, sonra Picasso, Səttər Bəxlozadə və Leonardo da Vinci. Yəni, bax, o məşhur rəssamlar ki, dedin, onların arasında idealın varmı? Hansı ki, onların rəsimləri kimdir? Leonardo da Vinci. Leonardo da Vinci, yəni istəyərdin onun kimi rəssam olasan, məşhur, həm də onun kimi çəkməyi bacarasan. Və Leyla qızımızın məktəbdə də sərgiləri təşkil olunub, orada da öz rəsimlərini nümayiş etdirib. Sən davam elə, Leyla, davam elə, çünki proqramımızın sonuna qədər onu biz gərək dostlarımıza da göstərək. Leyla hələ ki, rəsmi bitirməyib, çəkməyə davam eləyir və mən istərdim ki, bu arada Fatimə səninlə biraz söhbət eləyək. Fatimə biraz utancaqdır, gördüyünüz qədər ilə az danışır və mənə çox maraqlıdır ki, dərslərində. Necədir Fatimə? Necə oxuyursan dərslərini? Mən dərslərimdə əlaçıyam və gündəliyimdə bütün qiymətlərin 5-di və şərəf lövhəsindədəki şəklim var. Afərin sənə, bir dördün də yoxdur. Yox.
nümunəvi şagirdi Fatimə, eşitdiyiniz kimi. Fatimə, mənə çox maraqlıdır ki, sən rəsm çəkməyi çox sevirsən. İnternetdə hər gün izləyirsən, maraqlı şəkillər gördükdə onları çəkirsən, düzdürmü? Və elə bir dostların varmı ki, onlara da rəsm çəkməyi öyrətmisən? Aha, kimləri sinif yoldaşlarım, məktəbdən başqa dostlarım. Onlar da sənə baxırlar sənin şəkillərinə və aha, deyirlər ki, mənə də rəsm çəkməyi öyrət, hə? Aha. Afərin sənə, uğurların çoxdur, dostlarına da öyrədirsən və paylaşmağı da çox sevirsən. Və Leyla qızımızın da uğurları çoxdur, əziz dostlarımız. Gördüyünüz qədər ilə bizim diplomları düzmüşük burada və orada. İndi görəcəksiniz kadrlarda da qızımızın nə qədər diplomları var. Müxtəlif sərgilərdə, müxtəlif müsabiqələrdə iştirak edib və birinci yerə də layiq görülüb. İndi isə dostlar, bu mənəm rubrikasının zamanıdır. İstəyirəm ki, sizdən gələn şəkilləri izləyək, daha sonra qayıdaq studiyamıza. Proqramımızın bu yerində istərdim ki, YouTube kanalımızı xatırladım. Ayrıb Günəş televiziyasının efirində yayımlanan bütün proqramları, o cümlədən Çərpələng proqramını bir daha izləmək üçün YouTube kanalımıza daxil ola bilərsiniz, izləyə bilərsiniz. Təbii ki, digər sosial şəbəkələrdən də bizi izləməyi unutmayın. Bu mənəm rubrikasını izlədik və qayıtdıq studiyamıza və Fatimə ilə biraz həmsöhbət olaq. Fatimə dostumuz özü müraciət edib, proqramımızda iştirak eləmək istəyib və dəfələrlə bu mənəm rubrikası üçün şəkillər də göndərib, hə Fatimə? Yəni, çox sevirəm bu vedişəm üçün, mən sizə şəkillərimi göndərirəm. Aha, biz də bu mənəmdə dəfələrlə sənin şəkillərini yayımlamışıq və çox şad olduq ki, proqramımızda da iştirak eləmək istədin. Böyük məmnuniyyətlə də səni dəvət elədik və mən bildiyim qədərlə sən həm də rəqs etməyi çox sevirsən, hə? Aha, çox marağım var yəni rəqs etməyə də. Hansı rəqsləri çox sevirsən, hansı xalqların rəqslərini eləyirsən? Ritmi çox sevirəm mən çox. Onu da yəni internet vasitəsilə öyrənirsən, hə? Aha, getmək istəyirəm rəqsədə. Gedəcəm. Aha, rəqsədə və rəsmədə getmək istəyirsən, dərnəyə üzv olmaq istəyirsən, təbii ki, hər şeyi peşəkarcasına öyrənmək lazımdır, mütləq get, öyrən. Və Leyla, səndə necədir vəziyyət? Bitir şək? Bitir artıq. Səbirsizliklə gözləyirik. Sinif yoldaşlarıma, başqa məktəb yoldaşlarıma, müəllimə, təzə direktorumuza salamlarımı göndərirəm.
Yəni hamısına salamlarımı göndərirəm bütün məktəb üzvlərinə, yəni. Hal-hazırda səni izləyən hər kəsi salamlayırsan. Aha. Uşaqlar, gözlədiyimiz an yetişdi. Çünki Leyla mənim rəsmimi çəkib bitirib artıq və mənə çox maraqlıdır. Buyur göstər Leyla baxaq. Aha, bənziyir məncə. Hə, Fatimə? Bənziyirmi? Aferin sənə Leyla, çox sağ ol, minnətdaram. Bunu yəqin ki, mənə hədiyə edirsən sən, hə? Mən saxlayacağım səndən bunu, yadigar. Çox sağ ol, minnətdaram. Uşaqlar, artıq bizə ayrılan vaxt bitdi. Minnətdaram, gəlib iştirak elədiyiniz üçün. Çox sağ olun. Mən salam göndərmək istəyirəm. Buyur. Mənim sinif yoldaşlarıma, mənim yoldaşımlara, anama və mənim bacıma. Aha, salamlayırıq biz də onları. Və Fatimə, sən də eşidək. Nəsə demək istəyirsən? Mən bugün burada iştirak etdiyim üçün sizə çox təşəkkür edirəm. Çox şadam ki, bugün mən burada iştirak etdim və sizə də çox təşəkkür edirəm ki, bugün məni burada dəvət etdiniz. Biz də şad olduq sizinlə tanış olmamıza, sizin kimi istedadlı balalarla tanış olmamıza. Çox sağ olun bir daha. Minnətdaram. Ekran qarşısında eləşib bizi izləyən dostlarımı sizinlə də sağolaşıram. Çərpələngin növbəti buraxılışında başqa qonaqlarımızla sizin qarşınızda olacaq. Özünüzə yaxşı baxın. Sağ olun.